İlk olaraq bizim 44 günlük vətən savaşımızda, o mübarək savaşımızda canı ilə, qanı ilə döyüşmüş bir oğlumuzun, kəşfiyyatçı, başgizir, Sübhanımızın anası buradadır. Şəhidimizin, mübarək şəhidimizin anası buradadır, Mehriban ana. Xoş gəlmisiniz mənim anam. Şərəf vermişsiniz bu gözəl günlərdə bizim studiyamıza gəldiyinizə görə, ümumiyyətlə televiziyamıza gəldiyinizə görə təşəkkür edirəm sizə, xoş gəldiniz. Xoş gününüz olsun, dəyərli, gözəl Nuranə xanım. Allah sənə can sağlığı versin. Sənin o qədər gözəl siman var ki, insan səni görəndə o qədər rahat olur ki, bilirəm ki, vətənimin sənin kimi belə qeyrətli xanımı var. Bəli, 11 ayın sultanı Ramazanımız. Bizim Ramazan bayramımız bilirsiniz ki, bizim o qədər müsəlmanların müqəddəs bayramıdır ki, bax bu ayda insanlar o qədər paklaşırlar, bu ayda insanlar bölüşməyi bacarırlar, bu ayda insanlar o kasıbların qapılarını açırlar. O qədər qəlbləri, mən elə təsəvvür edirəm ki, təsəvvür yox, doğrudan da mart ayında insanların üzünə baxırsan, üzlərində o qədər nur var, gülüş var. İstəyirlər ki, bir tikə çörəyi də olsa onu kimləsə bölüşsünlər, o kasıblara əl tutsunlar, o yetim uşaqlara, elə istəyirlər ki, bir iftar süfrəsi açsınlar, analarımızı da oraya yıxsınlar. Bax, hacı da yanımdadır, hacı da təzəlikcən gözəl bir iftar süfrəsi verdi, biz analar da orada iştirak elədik. Mən çox istəyərdim ki, tək bu mart ayında yox, hər bir aylarımızda bizim insanlarımız belə olsun. Çünki biz Allaha yaxın insanıq, müsəlman xalqı Allaha yaxın insandır. Bizim qəlbimizdə o qədər mərhəmət, məhəbbət var. Biz həmişə belə olsaq daha gözəl olar. İnşallah ki, mən elə fikirləşirəm ki, həmişə belə olacaq. Biz elə mərhəmətimizlə tanınan millətik bütün dünyada. Allah Teala bütün yaxşı insanları qorusun və amin. Şükürlər olsun ki, 44 gün ərzində bu uşaqlar, bu oğullarımız, tək ki Sübhan yox, Sübhan kimi oğullar torpağımızlarımızı azad etdilər və biz azad torpaqda yaşayırıq. Mən bir ana olaraq nə arzulayardım? Arzulayardım ki, bir daha müharibə olmasın. Amin. Sülh və əmin-amanlığı olsun. Dövlətimiz həmişə sülhü içində yaşasın. Və burada mən dövlət başçımız İlham Əliyeva, bizim sərkərdəmizə, onun xanımı, vitse-prezident Mehriban xanıma, onun gözəl evladlarına, Arzu xanıma, Leyla xanıma, balaca Heydərimizə, balaca Heydərimiz böyüyüb, onların hamısının Ramazan bayramını bir şəhid anası olaraq təbrik edirəm. Bütün Azərbaycan xalqını, bütün şəhid analarını, qazilərimizi, vətənin keşiyində duran, bizim keşiyimizi çəkən o hərbiçilərimizi Allah qorusun, onların hamısının bayramını mən bir ana olaraq təbrik edirəm. Və sizə dərin təşəkkürümü bildirirəm ki, bu günləri mən Sübhanın anası olaraq məni də bura dəvət elədiniz. Sən o qədər qəhrəman, sən vətənpərvər bir qızsan ki, rayon, hansı rayona getdim səni gördüm. Sən tanınmayan şəhidlərimizi tanıtdın. Yaşasın Azərbaycan, yaşasın sənin kimi xanımlar. Necə həmişə deyirsən, Qarabağ Azərbaycandır. Öpürəm əllərinizdən, təşəkkürümü bildirirəm.